Deməli, birinci onu qeyd etmək lazımdır ki, bilirsiniz ki, keçən ilin hardasa axırıncı 3 ayı, 4 ayı ərzində Ermənistan Başnaziri Nikol Paşinyan tərəfindən Ermənistan özünə məxsus olan kommunikasiyaların açılması üstündə bir strateji yol xəritəsi təqdim elədi və orada göstərdi ki, Naxçıvanla Azərbaycan qərb rayonlarını birləşdirəcək dəhliz necə istifadə olunmalıdır. Ümumiyyətlə, yəni bir faktı nəzərə almaq lazımdır ki, Ermənistanın bu məsələ baxışı həm strateji olaraq, həm ideoloji olarak tamamıyla farklıdır. Mesela Azerbaycan'ın bu istikametteki bakışları tam aydındır. Biz bildiririk ki Azerbaycan'la Naxçıvan arasındaki əlaqələr tam fasiləsiz 24 saat ve ilin bütün istilerinde işlenilebilecek ve heç bir yoklama nəzarət məntəqəsi olmadan hayata geçirilmelidir ve bu məntiqlidir. Neye göre ki Azerbaycan Respublikasının vətəndaşları qərb rayonlarından səfər etməklə Naxçıvan ərazisində ve əks istiqamətdə tam sərbəst şəkildə bu səfərləri hayata geçirə bilərlər. Qaldı ki, məsələn, ikinci tərəfi beynəlxalq güclər üçün bəli, burada Ermənistanın dedikləri faktları hardasa qəbul etmək olar. Beynəlxalq güclər əgər həmin ərazidən keçəcəklərsə, təbii ki, bu da nəzərdə tutulub. Transit belə deyək, xərcləri var. Bu da Ermənistan iqtisadiyyatı üçün vacib olan elementlərdən biridir. Burada Ermənistanı haqlı çıxarmaq olar. Lakin məsələnin indiki məqamda Azərbaycan və Ermənistan arasında sülh danışıqlarının yaxınlaşdığı bir dövrdə belə bir bəyanatların verilməsi bu bir daha onu göstərir ki, bu Ermənistan siyasi hakimiyyətinin özü tərəfindən irəli sürülən bir ideya deyil. Qərb tərəfindən verilmiş direktivlər nəticəsində Ermənistan siyasi hakimiyyətini dilə gətirən bəyanatlardır. Çünki Qərb də çox gözəl başa düşür ki, indiki məqamda Zəngəzur dəhlizin açılacağı təqdirdə dəhlizin təhlükəsizliyi məsələsi ön sıraya çıxır. Çünki bilirsiniz ki, 2020-ci ilin 10 noyabr bəyanatına görə dəhlizin fəaliyyət göstərəcəyi təqdirdə təhlükəsiz Rusiya tərəfindən həyata keçirilir. Ermənistan siyasi hakimiyyəti qərb isə olduqca çalışırlar ki, yeni bir geosiyasi bir vəziyyət yaransın və yeni bir belə deyək də həm Ermənistan, həm Azərbaycanla arasında bu dəhlizlə bağlı yeni bir pakt imzalansın ki, orada Rusiyanın adı ümumiyyətlə olmasın. Bax, Ermənistanı və onun qərb partnerlərini narahat edən əsas mühüm məsələ ondan ibarətdir ki, Zəngəzur dəhlizində Rusiya məxsus olan hər hansı bir silahlı qüvvə, hər hansı bir əsgər iştirak etməsin. Əsas məsələ bundan ibarətdir. Azərbaycanın siz qeyd etdiyimiz kimi fikirləri də bu istiqamətdə olduqca açıq və aşkardır. Biz hər bir zaman bölgədə blokadaya alınmış, 30 ildən çox dövrdə blokadaya alınmış bütün növ kommunikasiyaların açılmasına razıyıq və bu istiqamətdə də müxtəlif addımlar atmışıq. Ermənistan isə hazırda bu istiqamət üzrə yalnız və yalnız şifahi bəyanatlar verilir. Real, faktiki olaraq addımların atılmasını biz Ermənistan tərəfindən görmürük. Hesab edirəm ki, Zəngəzur dəhlizin açılması ilə bağlı olan məsələ, eləcə də Ermənistan-Azərbaycan arasında sülh sazişinin imzalanması, sərhədlərin delimitasiya, demarkasiya olunması və anklavlar məsələsi həm ayrı-ayrılıqda, həm birgə sülh sazişinin tərkib hissəsi kimi müzakirə oluna bilər.